Okay, Google. Futbolda sarı və qırmızı vərəqələr necə yaranıb? Sarı kart futbolçuya qayda pozuntusuna görə xəbərdarlıq məqsədi ilə göstərilir. Qırmızı kart isə meydandan qovulmaq deməkdir. 1970-ci ilədək bu cərimə vərəqləri futbol dünyasında mövcud deyildi. Əvvəllərdə xəbərdarlıq və qovulma qaydası var idi. Sadəcə bunlar üçün kartlardan istifadə tətbiq edilmirdi. 1966-cı ildə baş tutmuş dünya çempionatında Argentina və İngiltərə millilərinin maçından sonra qəribə hadisə baş verir. İngiliz futbolçu Jack Charlton qəzetdə xəbərdarlıq aldığını oxuyur. Hakim alman dilindən başqa dil bilmədiyi üçün oyuncu onu başa düşmür. Nəticədə xəbərdarlıq alarkən bundan özü xəbərdar olmur. Bu hadisədən sonra həmin dövrdə FIFA prezidenti olan Ken Aston İngiltərədə yerləşən Wembley stadionuna yollanır. Yolda tez-tez svitaforda gözləməli olan Aston məhz oradakı sarı və qırmızı rənglərdən ibarət kartların istifadəsini düşünür. Növbəti, yəni 1970-ci ildə baş tutan dünya çempionatından etibarən sarı və qırmızı vərəqələr hakimlərin əsas simvollarından birinə çevrilir. 90.